Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, DTX Elçin Quliyevin Dövlət Sərhəd Xidmətinə girmişdi və orada generalı həbs eləmişdi, general leytenant Əfqan Nağıyevi. Və dünənləri bu Əfqan Nağıyev artıq həbsdən azad olunub, hələ ki, ev dustaqlığı şəklində saxlanılır. Və onu bildirmək istəyirəm ki, İlham Əliyev və əziz Azərbaycanlılar, bu Azərbaycandan kim nə qədər pul oğurluyorsa, onlar heç vaxt türmədə yatmırlar. Onlar azadlıqda gəzirlər və İlham Əliyev birinci Azərbaycan xalqının pullarını sən oğurlamısan, sənin dədən oğurlayıb, bunlar da səndən baxıb götürüblər və Azərbaycan xalqına beləncəsinə xəyanət edirlər. Nəyə görə Əfqan Nağıyev azadlığa çıxdı? Hansı ki, küllü miqdarda korrupsiya batmışdı. Elçin Quliyev həbs olunmayıb. Hansı ki, Dövlət Sərhəd Xidmətində Azərbaycana gələn narkotikləri şəxsən Elçin Quliyev nəzarət eləyir. Nəyə görə bu insan hələ də azadlıqdadır? Təbii, sənin qohumundur, sənin həyat yoldaşının qohumlarıdır. Ona görə də həbs eləmirsən. Quldurlar azadlıqda gəzir, amma azadlıq deyən insanlar türmələrdə işgəncələr altındadırlar. Əziz Azərbaycanlılar, ayılın, həqiqətən də axırımız heç də yaxşı görsənmir. Bizi İlham Əliyev Suriyadan da beşbətər günə qoyacaq. Nə qədər ki, Azərbaycan xalqı yatır, bu da öz çirkin əməllərini həyata keçirtməkdədir.